Zəngəzur dəhlizindən danışdıq. Düzdür, hələ bu məsələ tam olaraq həllini tapmayıb, amma həm də Zəngəzur dəhlizinin əleyhinə çıxış edən ən böyük yüzlərdən biri İrandır. Və İranla müharibədən sonraki münasibətlər demək olar ki, pisləşməyə doğru gedir. Son olaraq sərhəddəki hərbi təlimlərini götürsək, Azərbaycan tərəfdən xüsusi təyinatlı qüvvələrin cavab olaraq keçirdiyi təlimləri götürsək, bu ölkə ilə gərgin münasibətlər içərisindəyik. Və eyni zamanda İranın daxilində də vəziyyət bir mənalı deyil. Burada hətta bir sıra digər mövzular da ortaya çıxıb, indi ona toxunmaq istəmirəm. Münasibətlər necə olacaq? İranla nə baş verəcək? Bilirsiniz, İran məsələsinə biz dəfələrlə çıxışlarımızda vurğulamışıq ki, kompleks baxılmalıdır. Yəni, İranla bağlı məsələlər sadəcə Zəngəzur dəhlizi məsələsi deyil. Azərbaycan quzeyində 30 il bundan öncə dövlətini ikinci kəs bərpa edəndən sonra bu 30 il ərzində İranın bizə düşmən münasibətini biz hər addımda görmüşük. Sadəcə bu 44 günlük savaşda İranın əsəbləri tab gətirmədi artıq. Və Azərbaycan olan münasibətini çox açıq şəkildə, aydın şəkildə ifadə eləməyə başladı. Bu baxımdan da bu günləri Azərbaycanın sadəcə İranla münasibətləri deyil, ümumən dünyadakı çox sürətli geosiyasi dəyişim və yeni siyasi münasibətlər sistemi, ölkələrin, dövlətlərin bir-birindən yeni münasibətlər sisteminə başlaması fonunda İranın Azərbaycana qarşı hərəkətlərini o qədər də və yaxud münasibətini orada təlimlər keçirilməsi, sərhəddə, məsələn, Türkiyə prezidenti bura gəldi, keçən il Füzuli hava limanının açılışında eyni vaxta gətirdi, sərhədə ordusunu topladı. Bu il Zəngilan hava limanının açılışında yenə Türkiyə prezidenti gəlirdi deyə ordunu gətirdi, sərhədə topladı falan. Hesab edirəm ki, bu məsələlər biraz da Rusiya ilə razılaşdırılmış şəkildə həyata keçirilir. Çünki bilirsiniz ki, Rusiyanın Ukraynaya qarşı apardığı bu işğalçılıq siyasətində Rusiya artıq uduzmaq mərhələsindədir. Cənubi Qafqazda Rusiya Ukraynada uduzsa da, əslində Rusiya Cənubi Qafqazda bitəcək. Biz bunu dəfələrlə söyləmişik. Cənubi Qafqaz Rusiya üçün çox önəmli bir məsələdir. Burada Rusiya öz maraqlarını qoruyub saxlaması üçün özünün həm də Cənubi Qafqazın özəlliklə Azərbaycanın ikiyə bölünməsində, parçalanmasında rol olan müttəfiqini yenidən Cənubi Qafqazda start vəziyyətə gətirməyə çalışır. Bu, hesab edirəm ki, Rusiya-İran arasında bir anlaşmadır və diqqət etdinizsə, Paşinyanın rəisi ilə görüşündə, rəisi Cənubi Qafqaz bizim üçün Azərbaycan məsələsi deməli, Cənubi Qafqaz bizim üçün önəmli və strateji bir məsələdir, vurğuladı. Bu baxımdan Cənubi Qafqazda yenidən güclənməsi, burada müəyyən mövqeyə sahib olması üçün bu kimi addımlar atır. Amma hesab edirəm ki, yeni geosiyasi vəziyyətdə İranın edə biləcəyi çox da ciddi bir şeylər yoxdur və Azərbaycan Müdafiə Nazirinin, Azərbaycan ordusunun da məhz sərhəddə bu təlimləri əslində elə onlara adekvat cavabdır.